Deputat Oqtay Əsədov Milli Məclisin plenar iclaslarında üzürlü səbəbdən iştirak etmir. Axaraz xəbər verir ki, bunu reportu açıqlamasında Milli Məclisin İntizam Komissiyasının sədri Eldar İbrahimov deyib. Komissiya sədri xatırladıb ki, Nazirlər Kabineti yanında operativ qərargahın yaşı 65-dən yuxarı şəxslərin evdən çölə çıxmaması ilə bağlı qərarı var. Karantin rejimi olduğundan Oqtay Əsədov iclaslarda iştirak edib etməməsinə özü qərar verir. Ona görə də hazırda Oqtay Əsədovun iclaslarda iştirak etməməsi üzürlü səbəblərdəndir. Eldar İbrahimov həmçinin əlavə edib ki, 65 yaşlı Oqtay Əsədovun səhhətində heç bir problem yoxdur. Xatırladaq ki, Oqtay Əsədov 2005-2019-cu illərdə Milli Məclisin sədri olub. O, 6-cı çağırış Milli Məclisə seçkilərdə də deputat seçilib. Ümummilli lider Heydər Əliyevin anadan olmasının 97-ci il dönümü münasibəti ilə Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlunun video müraciəti yayımlanıb. Axarazın məlumatına görə Polad Bülbüloğlu qeyd edib ki, uzun illər mayın 10-da Azərbaycan Respublikasının Rusiyadakı səfirliyində Heydər Əliyevin doğum günü qeyd edilir. Hər il mayın 10-da burada tanınmış dövlət adamları, siyasətçilər, sənət ustaları, diaspor nümayəndələri ilə Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin doğum gününü qeyd edirdik. Heydər Əliyevi tanıyanlar, onunla bir yerdə işləyənlər bu əziz gündə öz xatirələrini bölüşürdülər. Təəssüf ki, bu il məlum səbəblərə görə biz belə tədbir keçirə bilmədik. Səfir vurğulayıb ki, Rusiya Heydər Əliyevin taliyində xüsusi yer tutur. Heydər Əliyev Sankt-Peterburqda təhsil alıb, sonralar Azərbaycanın rəhbəri vəzifəsində çalışarkən onun ölkəmizin Moskvadakı səfirliyinin binasında iş otağı var idi. Həmin otaqda dəfələrlə müşavirələr, görüşlər keçirib Heydər Əliyev Sovet İttifaqı Kommunist Partiya Siyasi Bürosunun üzvü SSR Nazirlər Soveti sədrinin birinci müavinidir. Demək olar ki, o dönəm Sovet İttifaqında heç bir ciddi məsələ Heydər Əliyevsiz həll edilmirdi. Müxtəlif komissiyaların sədridir, sənət adamlarına hər zaman yardım edirdi. İşinin çox olmasına baxmayaraq tez-tez konsertlərə, tədbirlərə gedirdi. Heydər Əliyev Azərbaycanda işləyəndə, Moskvada da işləyəndə mədəniyyət üçün çox işlər görüb. Diplomat 1990-cı ilin qanlı yanvar hadisələri zamanı Ulu Öndərin ölkəmizin Moskvadakı daimi nümayəndəliyinə gəlməsini xatırlayaraq deyib. Azərbaycanda 20 yanvar hadisələrinin ertəsi günü Heydər Əliyev ailə üzvləri ilə bu binaya gəlib mətbuat konferansı keçirərək faciəyə siyasi qiymət vermişdi. O, Sovet repressiya maşınından qorxmadan sözünü deyə Sovet İttifaqı rəhbərlərinə qarşı ittihamlar irəli sürə bilmişdi. O zamanlar bunun üçün çox böyük cəsarət tələb olunurdu. Polad Bülbüloğlu ümidvar olduğunu bildirib ki, gələn il mayın 10-da Ulu Öndərin doğum günü səfirliyinin binasında hər zaman olduğu kimi təntənə ilə qeyd ediləcək. Diplomat 75 illik yubileyi münasibəti ilə Heydər Əliyev ordeninə layiq görülməsinə görə Azərbaycan Prezidenti İlham Əliyevə minnətdarlığını bildirib. Bu fürsətdən istifadə edərək hörmətli Prezidentimiz İlham Əliyevə dərin təşəkkürümü bildirirəm. Mənim 75 illik yubileyi mərəfəsində hörmətli Prezidentimiz məni çox əziz və ölkəmizin ən yüksək ordeni olan Heydər Əliyev ordeni ilə təltif edib. Çox sağ olun, cənab Prezident. Baş Dövlət Yol Polisi İdarəsi ölkə ərazisində tətbiq edilmiş xüsusi karantin rejimi ilə əlaqədar ötən gün Dövlət Yol Polisi əməkdaşları tərəfindən görülmüş işlər barədə məlumat yayıb. Baş Dövlət Yol Polisi İdarəsindən Axaraza verilən məlumata görə koronavirus infeksiyasının yayılmasının qarşısını alınması məqsədi ilə tətbiq edilən xüsusi karantin rejiminin pozulmasına görə 9.05.2020-ci il saat 00-dan 11.05.2020-ci il saat 00-dəki olan müddət ərzində Respublikanın avtomobil yollarında nəqliyyat vasitələri ilə hərəkətdə olan 1263 nəfər Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə inzibati məsuliyyətə cəlb edilib. Ölkədə xüsusi karantin rejiminin tətbiq edildiyi vaxtdan bugünədək Respublikanın o cümlədən paytaxtın avtomobil yollarında xüsusi karantin rejiminin pozulmasına görə ümumilikdə 51.437 hərəkət iştirakçısı inzibati məsuliyyətə cəlb edilib. Tibbi ərazi bölmələrinin idarəetmə birliyi Azərbaycanda koronavirusla bağlı mayın 10-na olan statistik göstəriciləri açıqlayıb. Axaraz xəbər verir ki, məlumatda bu gün ərzində ölkədə koronavirusla bağlı 4.461 test edildiyi bildirilib.
Qeyd olunub ki, yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar ümumilikdə 193.411 test aparılıb. Xatırladaq ki, bugün Azərbaycanda daha 97 nəfər koronavirusa yoluxub, 30 nəfər müalicə olunaraq sağılıb, daha 1 nəfər isə vəfat edib. Ölkədə indiyənədək ümumilikdə koronavirusa 2519 yoluxma aşkarlanıb. Onlardan 1650-si sağalıb, 32-si ölüb. Hazırda aktiv xəstə sayı 837-dir. Həmin şəxslərdən 33-ünün vəziyyəti ağır, 40-ının vəziyyəti isə orta ağırdır. Digərlərinin səhhəti stabildir. İllərdir başıda çox mərtəbəli binalar ünvanlı deyil. Onu inşa edən MTK və ya MMC-nin adı ilə adlandırılır. Bu barədə Axar Azad Daşınmaz Əmlak eksperti Elnur Fərzəliyev danışıb. Ekspertin sözlərinə görə çoxlu sakinin yaşadığı göydələn kompleksinə ad verilməsi zamanı artıq çatıb. Ölkədə 2000-dən artıq yeni tikili çox mənzilli yaşayış binası mövcuddur. Əksər yeni tikili binalarda yaşayan sakinlərin sayı böyük kəndlər və qəsəbələrin əhalisi qədərdir. Yəni, hər bina bir kənd, bir qəsəbədir. Bu cür yaşayış ərazilərinə adlar verilməli, ünvan kimi də həmin adla tanınmalıdır. Təklif edirəm ki, göydələnlərə dövlətimizə və xalqımıza fayda vermiş insanların adı verilsin. Binaların girişində, kiçik lövhələrdə onlar haqda qısa məlumat da yazılsın. Bu cür təşəbbüs gerçəkləşərsə, ölkə üçün faydalı insanların adlarını həm əbədiləşdirmək olar, həm də binaların ünvanı MTK və ya MMC deyil, konkret şəxs adı ilə qeyd alınar. Karantin rejimi müddətində də nəqliyyat vasitələrinin texniki baxışı həyata keçirilir. Texniki baxışa gələn sürücülər müayinə məntəqəsinə gələrək ara məsafəsini gözləməklə avtomobillərini texniki baxışdan keçirə bilərlər. Mövzu ilə bağlı ARB TV-nin günə doğru proqramında süjet yayımlanıb. Kamran Əliyev, Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi, bütün Respublika üzrə Dövlət Yol Polisinin qeydiyyat, imtihan və texniki baxış şöbələri gücləndirilmiş iş rejimində fəaliyyət göstərir. Hər hansı nəqliyyat vasitəsinin sahibinin hərəkət etmək icazəsi varsa, istər icazə portalında onun haqqında məlumatın yerləşdirilməsi, istərsə də digər xidməti fəaliyyəti ilə bağlı hərəkətinə icazə verilərsə, həmin şəxslərin nəqliyyat vasitələrinin texniki baxışdan keçmə müddəti karantin rejimi dövrünə təsadüf edirsə, onlar rahatlıqla gedib texniki baxışdan keçə bilərlər. Eləcə də digər rayonlarda da sərbəst hərəkətlə bağlı məhdudiyyət qaldırılmış ərazilərdə də yaşayan nəqliyyat vasitələrinin sürücüləri də rahatlıqla nəqliyyat vasitələrini texniki baxışdan keçirə bilərlər. Yəni, görülən tədbirlər onu deməyə əsas verir ki, sürücülərin texniki baxışdan keçə bilməmək üçün hansısa bir səbəb gətirməsinə gərək qalmır. Mövcud vəziyyətdə texniki baxış üçün şərait yaradılıb. Kamran Əliyev, Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi deyir ki, lakin karantin rejimi ilə əlaqədar hərəkətə xüsusi icazə alınmalı olan ərazilərdə, yəni Bakı, Sumqayıt, Gəncə, Lənkəran və Abşeron rayonlarında yaşayan şəxslərin nəqliyyat vasitələrini texniki baxışdan keçirmələri üçün onlar nəzərə almalıdırlar ki, bu ərazidə yerləşən qeydiyyat, imtihan və texniki baxış şöbələri fəaliyyət göstərir. Hər bir avtomobilin həmin proseduru keçməsi üçün maksimum 15-20 dəqiqə tələb olunur. Yəni, istənilən şəxs bu müddəti nəzərə almaqla avtomobilini texniki baxışdan keçirə bilər. Bu müddət ərzində texniki baxışın keçirilməməsinə görə sürücülərin inzibati məsuliyyətə cəlb edilməməsi üçün Daxili İşlər Nazirliyi tərəfindən müvafiq göstəriş verilib və karantin rejiminin sonuna dək texniki baxışdan keçməyə nəqliyyat vasitələrinin idarə edilməsinə görə heç bir sürücü inzibati məsuliyyətə cəlb edilməyəcək. Hətta karantin rejimi bitdikdən sonra da sürücülərə müəyyən müddət veriləcək ki, onlar texniki baxışdan keçə bilsinlər. Qeyd edək ki, texniki baxışdan keçməyə nəqliyyat vasitəsini idarə edən sürücü üçün 50 manat cərimə nəzərdə tutulur. Azərbaycanda ünvanlı sosial yardım almaq üçün müraciət etmək prosedurları asanlaşacaq. Mətbuat az xəbər verir ki, bununla bağlı ünvanlı dövlət sosial yardımı haqqında qanuna dəyişiklik təklif edilir. Layihə əsasən bundan sonra ünvanlı sosial yardım almaq istəyən vətəndaş barədə heç də bütün məlumatlarla bağlı dəyişikliklərin təqdim edilməsinə zərurət yoxdur. Yəni, elektron sistemdə olan məlumatlarda dəyişiklik olursa, vətəndaş tərəfindən onun yenidən təqdim olunmasına ehtiyac qalmayacaq.
Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Vüqar Bayramov saytımıza deyib ki, bununla belə elektron sistemə daxil olmayan məlumatlarda dəyişiklik olarsa, vətəndaş bununla bağlı müvafiq icra qurumunu məlumatlandırmalıdır. Bu cür məlumatlandırmaq üçün isə müddət 5 gündən 15 günədək müəyyənləşdirilir deyə Vüqar Bayramov əlavə edib. Deputatın sözlərinə görə layihədə ailə tərkibi ilə bağlı informasiyaların təqdim edilməsi ilə bağlı prosedurların təkmilləşdirilməsi də nəzərdə tutulur. Qanuna təklif edilən dəyişikliklər ümumilikdə ünvanlı sosial yardım proqramının təkmilləşdirilməsinə xidmət edir. Dəyişikliklər az təminatlı ailələrin ünvanlı sosial yardım proqramına çıxış imkanlarının daha da genişləndirilməsinə nail olmağa hesablanıb. Qeyd edək ki, adı çəkilən qanuna dəyişikliklər parlamentin Əmək və Sosial Siyasət Komitəsinin mayın 12-sində keçiriləcək iclasında birinci oxunuşda müzakirəyə çıxarılacaq. Bəzi sərnişinlər tibbi maskanı metronun girişində taxırlar. Lakin vaqona daxil olduqda çıxarırlar. Mətbuat az xəbər verir ki, bu barədə Bakı Metropoliteninin hərəkət xidmətinin rəisi Etibar İsayı bildirib. Onun sözlərinə görə cərimələnməni polis həyata keçirir. Onların səlahiyyətidir, lakin bizdə cərimələnməyə ehtiyac yaranmayıb. Mayın 9-da bir sərnişin metronun 20 yanvar stansiyasında tibbi maska taxmaq barədə polisin göstərişinə əməl etməmişdi və onunla mübahisə etdiyinə görə həbs edilmişdi. Hələ başqa insident qeydə alınmayıb. Stansiyalarda bəzi faktlar aşkar edildikdə video müşahidə vasitəsilə gördük ki, vaqonun içində bəzi sərnişinlər maskanı çıxarır. Biz dərhal elan verməyə başladıq ki, maskanı çıxartmayın. Onun sözlərinə görə metroda karantin qaydalarının əməl edilməsi qənaətbəxşdir. Gözlədiyimizdən də yaxşıdır. Vaqonun içində sosial məsafəyə əməl edilir. İsayı bildirib ki, bununla yanaşı qatarlarda kompleks və cari dezinfeksiya işləri aparılır. Xatırladaq ki, Nazirlər Kabineti yanında operativ qərargahın qəbul etdiyi qərara əsasən mayın 9-u saat 6:00-dan Bakı Metropoliteninin sərnişin daşıma fəaliyyəti bərpa edilib. Mayın 11-nə saat 10:00 olan məlumata əsasən paytaxt məktəblərinin birinci sinifinə 43739 uşaq üçün elektron sistem www.məktəbəqəbul.edu.az vasitəsilə müraciət edilib. Mətbuat az xəbər verir ki, bu göstərici nəzərdə tutulan şagird qəbulu proqnozunun təxminən 85%-dən çoxdur. 2020-2021-ci tədris ili üçün ümumi təhsil məktəbləri, lisey və gimnaziyalarda birinci sinifə şagird qəbulu Azərbaycan bölməsi üzrə ümumi qaydada, tədris digər dillərdə aparılan bölmələr isə uşaqların şifahi nitq bacarıqlarının qiymətləndirilməsi yolu ilə həyata keçirilir. Bakı Avropa Liseyi, Respublika İncəsənət Gimnaziyası və Bülbül adına Orta İxtisas Musiqi Məktəbi istisna olmaqla tədris digər dillərdə aparılan bölmələr üzrə şifahi nitq bacarıqlarının qiymətləndirilməsi üçün müsahibələrin vaxtı ilə bağlı valideynlərə SMS vasitəsilə əlavə məlumat veriləcək. Qeyd edək ki, ümumi təhsil müəssisələrinin birinci siniflərinə elektron qeydiyyat prosesində valideynlərə kömək məqsədi ilə fəaliyyət göstərən alternativ qeydiyyat mərkəzlərinin iş prinsipi tibbi profilaktik vəziyyət nəzərə alınaraq dəyişdirilib. Özü elektron qeydiyyatdan keçə bilməyən və ya internet resurslarına çıxış imkanı olmayan valideynlərin qanuni nümayəndələrinin alternativ qeydiyyat mərkəzlərinə gəlməsinə ehtiyac yoxdur. Belə ki, elektron qeydiyyatdan keçə bilməyən valideynlər WhatsApp nömrələri +994 55 892 2751 və yaxud +994 55 892 9589 və ya +994 55 892 6390 vasitəsilə müvafiq məlumatları iş günləri ərzində saat 10:00-dan 16:00-ədək işçi qrupa təqdim edə bilərlər. İşçi qrup tərəfindən müvafiq məlumatlar əsasında özü elektron qeydiyyatdan keçə bilməyən valideynlərə zəruri köməklik göstəriləcək. Valideynlər digər bütün hallarla bağlı məktəbəqəbul.edu.az elektron portalında şəxsi kabinetlərindəki əks əlaqə bölməsi vasitəsilə müraciət ünvanlaya bilərlər. Valideynlər onları maraqlandıran suallarla bağlı iş günləri ərzində Təhsil Nazirliyinin telefon məlumat mərkəzinə nömrə 146 və məlumat sorğu mərkəzinə 012 599 1222 zəng etməklə cavab ala bilərlər.
Bu yenilik valideynlərin əlavə vaxt ikisinin qarşısının alınması, növbəliyin aradan qaldırılması və mövcud vəziyyətlə əlaqədar tibbi gigiyenik normaların qorunması məqsədlərinə xidmət edib. Onu da qeyd edək ki, 1-ci sinif elektron qeydiyyat sisteminin Məktəbə qəbul nöqtə.edu.az tətbiqi dövlət orqanlarının elektron xidmətlər göstərməsinin təşkili sayəsində bəzi tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin 23 May 2011-ci il tarixli fərmanının tələblərinin həyata keçirilməsini təmin etmək üçün təhsil sahəsində əhaliyə göstərilən elektron xidmətlərin dairəsinin genişləndirilməsi, şagird kontingentinin uçot sisteminin təkmilləşdirilməsi, valideynlərin rahatlığının təmin olunması və ümumilikdə uşaqların məktəbə qeydiyyatı prosesinin sadələşdirilməsinə xidmət edir. Sabahdan ali təhsil müəssisələrinə qəbul olmaq üçün abituriyentlərin sənəd qəbulu başlayır. Mətbuat az xəbər verir ki, onlayn şəkildə keçiriləcək proses 12 may 5 iyun tarixlərini əhatə edəcək. Qəbul imtahanlarının iyulun 20-sindən sonra bir dəfə keçirilməsi nəzərdə tutulur. Əvvəlki illərdə olduğu kimi, müsabiqə buraxılış və qəbul imtahanlarında toplanılan ballar əsasında 700 ballıq şkala əsasında aparılacaq. 1-ci, 4-cü ixtisas qruplarının biri üzrə imtahanda iştirak etmiş abituriyentlər eyni zamanda 5-ci ixtisas qrupu üzrə müsabiqədə iştirak edə bilərlər, qabiliyyət imtahanında müvəffəqiyyət qazanmaq şərti ilə. Qəbul imtahanı proqramlarından martın 1-dən sonra tədris olunan mövzular 11-ci sinifə aid çıxarılır və imtahanlarda həmin mövzuların qiymətləndirilməsi nəzərdə tutulmur. Azərbaycanda sosial yardımın təyin olunması müddəti 2 ildən 1 ilə endirilir. Mətbuat az xəbər verir ki, bununla bağlı ünvanlı dövlət sosial yardımı haqqında qanunun 8-ci maddəsinə sosial yardımın təyin olunması müddəti dəyişiklik təklif edilir. Dəyişikliyə sosial yardım onu almaq üçün müraciət edilən ayın 1-dən etibarən 1 il müddətinə təyin olunacaq. Qanunun mövcud variantında isə sosial yardım onu almaq üçün müraciət edilən ayın 1-dən etibarən 2 il müddətinə təyin olunur. Qanuna dəyişiklik layihəsi Milli Məclisin yaxın günlərdə keçiriləcək iclasında müzakirəyə çıxarılacaq. İcra başçılarının həbsi ilə başlayan rüşvət və korrupsiyaya qarşı mübarizə artıq Mərkəzi İcra Hakimiyyəti orqanlarına sırayıb. Dövlət Təhlükəsizlik Xidmətinin bir neçə gün əvvəl Mədəniyyət Nazirliyində keçirdiyi xüsusi əməliyyat buna nümunə sayıla bilər. Prosesin nazirliklər səviyyəsində davam edəcəyi ehtimal olunur. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü deputat Sabir Hacıyev də Yeni Sabah açıqlamasında bildirib ki, məmurlar yeni tələblərə uyğunlaşmayınca cəmiyyət həbslərin şahidi olacaq. Prezident çıxışlarında dəfələrlə bəyan edib ki, dövlət strukturları məmurlar fəaliyyətini islahatlara uyğun şəkildə qurmalıdır. Bu baş verməyəcəksə, təbii ki, həbslərdə olacaq deyə deputat vurğulayıb. Sabir Hacıyev əlavə edib ki, əvvəllər də Azərbaycanda rüşvət və korrupsiyaya qarşı mübarizə aparılıb, lakin son illər bu mübarizə daha güclənib. Artıq proses yüksək vəzifəli şəxslərin həbsləri müşayiət olunur. İcra başçılarının həbsi buna misal ola bilər. Eyni zamanda Mərkəzi İcra Hakimiyyəti orqanları barədə siqnallar gəlir və dövlət də müvafiq tədbirlər görür. Məsələn, bir neçə gün əvvəl Mədəniyyət Nazirliyində əməliyyat keçirilib və qurumun rəhbərliyinə daxil olan şəxslər həbs edilib. Qəribədir ki, baş verənlərdən nəticə çıxarmayanlar var və onlar yenə də köhnə üsulla işləyirlər. Görünür, başqa üsul bilmirlər. Amma belə məmurlar bilməlidir ki, artıq toxunulmaz olan yoxdur. Hesab edirəm ki, dövlət idarəçiliyində neqativ hallara qarşı mübarizə davam edəcək və nailiyyətlər əldə olunacaq. İdarə etmədə müsbətə doğru dönüş olacaq. Dövlət Təhlükəsizlik Xidməti rüşvət və korrupsiyaya bulaşan icra başçılarını bir-birinin ardınca həbs etməkdədir. Əvvəlcə Aksafanın icra başçısı Nizaməddin Quliyev və müavini Ramiz Tatarov, sonra Yevlax şəhər icra hakimiyyətinin keçmiş başçısı Qoca Səmədov, ardınca Neftçalanın icra başçısı İsmail Vəliyev, daha sonra Biləsuvarın icra başçısı Mahir Quliyev. Bir neçə gün bundan qabaq isə İmişli rayon icra hakimiyyətinin başçısı William Hadiyev həbsxanaya göndərildi. İcra başçılarının ardınca sıra nazirliklərə çatıb. Belə ki, Mədəniyyət Nazirinin sabiq müavini Rafiq Bayramov və Mədəniyyət Nazirliyi yanında Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətinin sabiq rəisi Zakir Sultanov barəsində həbs qətimkan tədbiri seçilib və hər ikisi həbs edilib.
Dövlət Təhlükəsizlik Xidmətinin icra hakimiyyəti, eləcə də nazirliklərdə əməliyyatlar aparması davam edəcəkmi? Yeni Sabah az xəbər verir ki, Milli Məclisin Regional Məsələlər Komitəsinin sədri Siyavuş Novruzov axtarışların davamlı olacağını istisna etməyib. Yeni Baş Prokuror Kamran Əliyev təyin olunanda Cənab Prezident onunla video formatda görüş keçirdi. Görüş zamanı Cənab Prezident bu məsələ ilə bağlı fikirlərini bildirib. Ayrı-ayrı strukturlarda siqnallar daxil olmaqdadır və bu addımlar artırılacaq. Təbii ki, biz bütün bunların şahidi oluruq. Cənab Prezident həmişə xəbərdarlıq edir ki, təyin olunan şəxslər vətəndaşlara xidmət etməli, xalq üçün problemlər yaratmamalı, onların çörəyinə bahis olmamalı, verilən yardımı kəsməməli, ondan bəhrələnməməli, iş yerlərindən verilən kartları ciblərinə qoymamalıdırlar. Əks halda həm işdən azad olunacaq, həm də cəzalandırılacaqlar. Biz bunların şahidiyik. Siyavuş Novruzov həbs edilən sabiq icra başçılarının Yeni Azərbaycan Partiyasının üzvü olmalarına da münasibət bildirib. Həbs edilən sabiq icra başçılarının arasında Yeni Azərbaycan Partiyasının üzvü olanlar da var, olmayanlar da. Onlar yapçı kimi xəyanət etmir. Tutduğu vəzifəyə xəyanət edir. Məsələn, icra başçısı müavinini məcbur edir ki, get məktəb direktorundan təhsil və səhiyyə şöbəsindən pul yığı gətir. Hesab edirəm ki, bu cür hallar yol verilməzdir. Ulu Öndər Heydər Əliyevin 3 dəqiqəyə mayor etdiyi hərbiçi yəqin ki, çoxlarının xatirində olar. Yeni Sabah az xəbər verir ki, Azərbaycan televiziyası həmin hərbiçini Arif Məmmədovu telesəhər verilişinə dəvət edib. Hərbiçi həmin anları xatırlayarkən göz yaşlarını saxlaya bilməyib. O deyib ki, həmin görüş zamanı nitqi baş verənlər öncədən planlaşdırılmayıb. Formula 1 iyulun 5-də Avstriyada başlayacaq. Bu barədə Dejaj 13 portalı mənbəsinə istinadən məlumat yayıb. Bildirilib ki, bu qərar Beynəlxalq Avtomobil Federasiyası tərəfindən qəbul edilib və mayın 8-də bildiriş Formula 1 rəhbərliyinə təqdim edilib. Yarış 2 mərhələdən ibarət olacaq. Birinci mərhələ iyulun 5-də, ikinci mərhələ isə iyulun 8-də və 9-da baş tutacaq. Bundan sonra iyulun 19-u və 23-də Böyük Britaniyada 2 mərhələdən ibarət yarış keçiriləcək. Qeyd edək ki, koronavirus səbəbindən bu il baş tutmalı olan Bəhreyn, Vietnam, Çin, Niderland, Azərbaycan və Kanada Qran Priləri təxirə salınıb. Avstraliya, Monako, İspaniya və Fransa mərhələləri isə ləğv edilib. Mənbə oxu.az saytından.